Azərbaycan şəxsiyyətinə salam. Qarabağda müharibə başa çatıb, bunu hamımız qəbul edirik. Amma düşmən hələ də bu fikrinə razı deyil və məhz onun uzun illər boyu və əməliyyat dövründə bastırdığı minaların acısını hələ də çəkirik. Bir qayda olaraq post-konflikt dövründə və müharibə getmiş ölkələrdə ən böyük problem elə mina məsələsi də olaraq qalır. Sayını çox çəkmək olar, Laos, Kampuçiya, Vietnam, Əfqanistan, İraq, hətta 2-ci dünya müharibəsindən bu tərəfə belə yenə də haradasa hansısa partlamamış sursat və minaları tapırlar. Qarabağdakı vəziyyət göz qarşısındadır və düşmənin əl atdığı ən alçaq hərəkətin ən ağır məqamlarını biz hamımız bu günlərdə yaşayırıq. Mina, mina terroru və bu vəziyyətdə biz nə etməliyik, necə yaşamalıyıq, hansı variantlardan istifadə eləməliyik. Elə bu məsələlərlə də bağlı real intervyuda Anamanı Maarifləndirmə İşləri üzrə Şöbə Müdiri Ramil Əzizov bizim qonağımızdır və məhz Ramil müəllim bizə bu məqamlarla bağlı bütün məsələləri danışa bilər. Ramil müəllim, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gününüz olsun. Məhz həqiqətən də müharibə başa çatandan sonra insanda ilk olaraq belə bir təəssürat yana bilərdi ki, vəssalam, müharibə bitdi, sakit, rahat nəfəs almaq olar. Amma yox, minalar ən təhlükəli, ən gözə görünməz, ən söz nəsil mənasında alçaq silahdır, etiraf eləmək lazımdır. Və elə ona görə də işğaldan azad edilən ərazilərin minadan təmizlənmə prosesi hal-hazırda mənə çox maraqlıdır. Hansı istiqamətdə, hansı sürətlərlə? Birinci elə bundan başlayaq. Təmizləmə prosesi. Təşəkkür edirəm, çox sağ olun. Bildiyiniz kimi, vətən müharibəsindən sonra ANAMA mövcud resurslarını səfərbər eləyərək işğaldan azad olunmuş ərazilərimizdə sürəkli şəkildə mina təmizləmə əməliyyatlarını həyata keçirir. Mina təmizləmə əməliyyatları hökumətin qarşıya qoyduğu prioritetlər nəzərə alınmaqla sosial infrastruktur obyektlərinə çıxışın təmin olunması, müəyyən yolların, deyək ki, kanarı ərazilərin, dəmir yolları xətlərinin üzəri və digər ərazilərdə təmizləmə əməliyyatlarını həyata keçirir. Mina təmizləmə əməliyyatları ilkin başladığı dövrdə, yəni bu ərazilərin minalanmış səviyyəsi, belə deyək də, bizim üçün məlum deyildi. İlkin olaraq ANAMA rəhbərinin tapşırığına uyğun olaraq həmən ərazilərdə ümumi tədqiqat, daha sonra bizim beynəlxalq standartlarda ifadə olunan terminlə desək, texniki tədqiqat əməliyyatları həyata keçirildi. Bu tədqiqatlar bizə mina təmizləmə əməliyyatlarının ilkin olaraq hardan başlayacağımız haqqında dolğun informasiya verdi. Hal-hazırda həmin tədqiqatlarımız paralel olaraq, mina təmizləmə əməliyyatları ilə paralel olaraq davam edir. Bugünə qədər, düzdür, mən bilirəm ki, hərbi əməliyyatlar zamanı çox böyük əraziləri düşməndən azad eləmişik, amma bəlli məsələdir ki, onun hər kvadrat metrində real təhlükə ola bilər. Söhbət təkcə minalarda getmir, partlamamış sursatlar, istənilən hətta iti qəlpələr, belə hər şey bizim üçün real təhlükədir. Bugünə qədər nə qədər ərazi minalardan təmizlənib? Ümumiyyətcə kateqoriyaya bölsək, yəni həmən ərazilər həm minalarla, həm də partlamamış hərbi sursatlarla çirklənmiş ərazilərdir. Demək ki, noyabr ayından bugünə kimi, may ayının sonuna kimi, 31-nə kimi belə deyək də daha korrekt olsun, 20 mindən yuxarı, təkcə 20 mindən yuxarı mina və partlamamış hərbi sursatlar aşkar olaraq zərərsizləşdirilmişdir. Təsəvvür edin ki, bu minaların 8 minə yaxını, bəlkə də ondan biraz da çox belə piyada əleyhinə minalardır. Bu 8 min nəfər deməkdir, minimum. Bəli, bəli, bəli. 8 mini, yəni piyada əleyhinə minalardır. Minalar, aşkarlanan minalar, xüsusən mən sizə qeyd edeyim, piyada əleyhinə minalar xüsusi plastik gövdəyə malik və Ermənistan istehsalı minalardır. Digər, deyək ki, fərqli cəhətini də mən qeyd edeyim, əgər 1-ci Qarabağ müharibəsi dövründə əsasən, deyək ki, metal gövdəli minalardan istifadə olunurdusa, artıq, məsələn, biz kifayət qədər çoxlu sayda plastik gövdəyə malik tank əleyhinə minalar aşkarlayaraq zərərsizləşdirmişik. Bu tank əleyhinə minaların plastik gövdəli olması da onun, demək ki, axtarılaraq tapılması imkanlarını məhdudlaşdırır. Digər tərəfdən də mən qeyd elədim, partlamamış hərbi sursatlarla bağlı.
partlamamış hərbi sursatlar bildiyiniz kimi hələ müharibə dövründə də və müharibədən vətən müharibəsindən sonraki dövrdə biz kifayət qədər yəni partlamamış sursatlar aşkarladıq ki, onların bəziləri də kimyavi tərkiblidir. Bu da demək beynəlxalq hüquq normalarına ziddir bunların istifadəsi. Hətta onlar belə deyək, yəni bəzi yerlərdə atılmış şəkildə biz onları aşkarladıq ki, bu da əlimizdə tutarlı əsaslar verdi. Yəni bütün bunların hamısı həm beynəlxalq hüquq normalarına, həm də 49-cu il konvensiyasına zidd demək əməllərdir. Bundan da savayı, məsələn, xüsusi sürprizli tələ minaları, belə deyək, biz aşkarlayaraq onları zərərsizləşdirmişik. Məsələn, bu son dövrlərdə, vətən müharibəsindən sonraki dövrlərdə aşkarladığımız həmən o tələ minalardan birisi, OZM-72 tipində deyilən bir mina var. Bu, qəlpələnən və kifayət qədər... Havaya qalxır, havada açılır. Bəli, kifayət qədər təhlükəli bir minadır. Onu xüsusi formaya salınmış şəkildə biz aşkarlamışıq. Onun altında deyək ki, düz löhə qaynaqlanaraq yer səthində yerini dəyişməməsi üçün, yəni sabit qalması üçün bu da Ermənistan istehsalı olan minalardır. Bir məsələni qeyd edeyim. Məsələn, əməliyyatlar zamanı, məsələn, əvvəllər biz aşkar eləmişik bu tələ minalarda, deyək ki, xüsusi bidonların içərisində. Qaz balonlarının içərisində deyək ki, məftillərin, simlərin ora toplanması və xüsusi partlayıcının yerləşdirilməsi yolu. Əlavə qəlpə effekti yaratmaq. Bəli, kənardan idarə olunan üsuldur. Amma bu əməliyyatlarımız zamanı biz xeyli sayda deyək ki, müxtəlif kaliberli partlamamış hərbi sursatların yerə bastırılıb və kənardan idarə olunan qaydada belə deyək də təhlükəni daha effektini daha artırmaq məqsədlə düşmənin istifadə etdiyi bu məkirli bu qaydanı deyim də belə deyək aşkarladıq və bunların hamısı zaman-zaman aşkarlandıqca tərəfimizdən zərərsizləşdirilir. Mən dediklərinizə qüvvət həqiqətən indi danışırsınız yadıma düşür. Məhz Horadiz istiqamətində düşmənin fosfor mərmilərini də məhz Alama tərəfindən zərərsizləşdirməsini dəfələrlə şahid olurdum. Və eyni ilə dediyiniz həmin o sürpriz dolu minalarla da bağlı çox məqamlar qarşımıza çıxırdı. Və bəlli məsələdir ki, düşmən bu istiqamətdə yerində saymır. Hansısa bir yeniliklər tapmaq istəyir, hansısa daha da öldürücü vasitələrdən istifadə eləmək istəyir, modernizasiya işləri görür. Bunun müqabilində bəlli məsələdir ki, bu minaları təmizləyən şəxslərin özlərinin də getdikcə peşəsi, peşəkarlığı artır. Məhz bu mina təmizləmə prosesinə Anaman əməkdaşları tam cəlb olunub. Bundan başqa daha hansı şirkətlər, hansı peşəkarlar cəlb olunur bu işə? Bilirsiniz ki, yəni Anama uzun müddətli belə deyək də, yəni bu humanitar mina təmizləmə sahəsində beynəlxalq standartların tətbiq olunması formatında uzun müddətli bir təcrübəyə malikdir. Yəni bu vaxt ərzində biz dayanmadıq, sürəkli şəkildə öyrəndik. Müxtəlif ölkələrdəki deyək ki, nümunələrdən öyrəndik. Ölkəmizdə hələ bundan əvvəlki dönəmdə demək o mina və partlamamış hərbi sursatlardan biz öyrəndik ki, düşmən nələrdən istifadə eləyir. Daha sonra isə artıq indiki dönəmdə biz demək aşkarladıqca həm də bunu öyrənirik. Anamanın xüsusi təlim keyfiyyətə təminat qrupu o tapılan hər bir fərqli bir mina, hər bir fərqli bir partlayış, deyək ki, partlayıcı qurğunun üzərində, yəni onlar onu belə deyək, yenidən kəşf edirlər, onları öyrənirlər və bu öyrəndikcə də bu mina axtaranlara öyrədilir bu proses. Hal-hazırda Anamanın 350-yə yaxın demək, sahə əməliyyat heyəti sahələrdə fəaliyyət göstərir. Bundan savayı bizim demək, qeyri-hökumət təşkilatlarımız var. Beynəlxalq Rəsmi Mətbuat Fondunun icma mina aksiyası komandası, dayaq geri hükmət humanitar təşkilatı var ki, hansı ki bu da Anama yarandığı dönəmdə deyək, o Birləşmiş Millətlər Təşkilatının tövsiyə etdiyi, onların da deyək ki, umbrellası altında demək ki, qurulmuş və Azərbaycan hökumətinə, dövlətinə bir töhfə olaraq, yəni vətəndaş cəmiyyəti strukturları kimi bu prosesə cəlb olunmasına demək ki, təşkil etmişdilər. Həmin qurumlarla biz təkcə mina təmizləmə əməliyyatları zamanı yox, eləcə də minadan zərər çəkənlərin ehtiyaclarının öyrənilməsi,
Bundan savayı deyək ki, mina təhlükəsinə dair xəbərdarlıq işlərinin aparılması, marifləndirmə işlərinin aparılması işində çox yaxından demək, əməkdaşlıq edirik. Bildiyiniz kimi bu vətəndaş cəmiyyəti qurumlarının yerlərdə icmaya demək, əlçatanlıq daha yüksəkdir. Onlar müxtəlif proqramlar yerinə yetirirlər. Bu proqramları həyata keçirdikcə də vətəndaşlarımızın marifləndirilməsi, mina təhlükəsinə dair xəbərdarlığın aparılması olduqca önəmli və vacib komponentlərdən biridir. Xarici şirkətlər də səfərlənsə mina təmizləmə işlərinə cəlb olunur. Hal-hazırda hər hansı bir xarici şirkətin təmizlənməsilə bağlı bir söz deyə bilərim. Aha. Konkret olaraq bizim öz peşəkarlarımız işləyirlər. Ve bilirəm ki, bir qayda olaraq bu tip istiqamətdə belə işlər gedəndə çox vacib olan məqamlardan biri eyni zamanda monitoring prosesləridir. Və həmin o monitoring prosesləri barəsində məlumat almaq istəyərdim. Bu bizə nəyi verir? Bilirsiniz də, yəni bu mina təmizləmə çox ağır bir peşədir. Mina təmizləmə çox təhlükəli bir peşədir. Sözsüz ki, yəni bu ağır və təhlükəli bir peşə həyata keçirərkən, təmizləmə əməliyyatlarını apararkən, bundan sonraki etapda onların həmin ərazinin deyək ki, vətəndaşlara təhvil verilməsi məsələsi olduqca vacib məqamdır. O baxımdan da bu prosesin içərisində beynəlxalq standartlarda olduğu şəkildə monitoring prosesinin aparılması vacib komponentdir. Mən burada monitoring məsələsini iki hissəyə bölərdim. Burada birisi random belə deyək də, yəni səfərlərin olunması şəklində və qəfil yoxlamaların aparılması şəklində. Digər isə artıq plan və qaydaya uyğun olaraq aparılan yoxlamalardır. Bu yoxlamalar onda özünü əks etdirir ki, məsələn, minaxtaran təmizlədiyi ərazi, daha sonra onun deyək ki, bölmə rəhbəri deyirik biz. Həmin ərazi bölmə rəhbəri tərəfindən baxılır. Onun təmiz hansı səviyyədə təmizləndiyi aşkar olunur. Artıq bölmə rəhbərindən sonra qrup rəhbəri deyək ki, həmin əraziyə baxış keçirdir. Artıq bu ikinci baxış. İkinci bir baxışdır. Və sonra bu qrup rəhbərindən sonra bəzən olur ki, yəni supervizorlar, sahə nəzarətçiləri və digər rəhbər şəxsləri, əməliyyat rəhbərləri, yəni seçmə əsasında həmin ərazilərdə demək ki, yoxlama əməliyyatları aparırlar. Və bundan savayı demək ki, ANAMA-nın müvafiq qurumları tərəfindən həmin təmizlənmiş ərazidə keyfiyyət yoxlaması aparılır. Siz görün neçə bir prosesdən keçir bu demək o keyfiyyətin təmin olunması prosesi. Bəzən elə olur ki, məsələn biz insanlara belə deyək də o qorxunu azaltmaq üçün təmizlənmiş ərazidə bəzən öz övladlarımızla belə o təmizlənmiş əraziyə çıxırıq ki, yəni biz buna bu o qədər belə deyək əminik. Deməli, hər bir halda üç yoxlama mərhələsi üstəgəl sizin əməkdaşlarının özünün belə dördüncü dəfə olaraq həmin o ərazidən keçməsi. Düz, mina çox təhlükəli bir silahdır, amma hər halda o qədər əminsizsə bu çox yaxşıdır. Bu, biz hər dəfə biz, yəni məsələn, özümüz ora artıq o qədər əminik ki, yəni deyirik ki, öz övladlarımızı da belə ora daşımağa, orada deyək ki, vətəndaşa göstərməyə, yəni qüdrətindəyik də, bu, yəni bu istəyindəyik ki, yəni görsünlər ki, bu hansı səviyyədə, bu neçə prosesdən keçib gəlib artıq. Bax, dediniz indi minalar var ki, bəlli məsələdə plastik gövdəsi var, olan tərkibində mümkün qədər metalı az edirlər ki, mina axtaranlar onu tapmasın. Yəni, hiləgərliklər çox da əslində qalsa və beyin işlədiyicə həmin o hiləgərlikləri tapmaq mümkündür. Amma mina özü nə qədər ucuz başa gəlsə də və nə qədər onu bastırmaq eyni zamanda, döyüş halına gətirmək ucuz başa gəlsə də onu tapmaq, aşkarlamaq, zərərsizləşdirmək bir o qədər çətin və bahalıdır. Hansı vasitələrdən biz istifadə edirik ki, 100-100 tam o ərazini tərtəmiz edə bilək? Əvvəldə mən qeyd elədim, bu proses, mina təmizləmə prosesi özündə bir neçə komponenti birləşdirir. Bu ilkin olaraq ümumi tədqiqatın aparılmasıdır. Ərazinin demək ölçüsüdür, ərazinin səviyyəsidir, bunun demək aydınlaşdırılması. Daha sonra texniki tədqiqat dediyimiz bir metod var ki, bu metoddan biz deyək ki, artıq ərazi bəllidir. Sadəcə olaraq həmin ərazində bastırılmış minaların sərhədlərinin müəyyən edilməsi üçün istifadə olunur. Digər tərəfdən də texniki tədqiqat metodundan biz deyək ki, riski az ərazilərin tədqiqat nəticəsində əldə etdiyimiz informasiyalara görə riski az ərazilərin qısaldılması əməliyyatlarını həyata keçiririk.
artıq bütün bu prosesdən sonra yerdə qalan, deyək ki, o əminlik yaranmış ərazi ki var, o ki burada artıq mina mövcuddur. Orada biz demək ki, əllə yoxlama əməliyyatlarını həyata keçirdirik. Mən qeyd edeyim, yəni bizdə hal-hazırda 3 metodologiyadan istifadə olunur. Biri əllə təmizləmə metodudur. Daha sonra bizim hal-hazırda anamanın 40 mina təmizləyən iti var ki, yəni biz itlər var ki, oralardan istifadə edirik. Bu mina axtaran itlər, xüsusən mexaniki mina təmizləyən maşınlarımız var ki, onlardan sonra istifadə olunur. Çünki bəzən görürsünüz ki, mexaniki mina təmizləyən maşınların önündə gedən o çəkicilər bəzən hərbi sursatı dağıdır. Hə. Onun müvafiq komponentini demək belə deyək də yerə sancır. Hı -hı. Amma arxadan gələn itlər onun partlayıcı qoxusunu almaqla həmin demək o partlayıcı sursatı aşarırlar. Bu da bizə əlavə üstünlüklər verir. Ərazidən əraziyə fərqli olaraq, yerin reliefindən asılı olaraq, biz min axtaran itlərimizi deyək, həmin mexaniki vasitələrdən sonra bir neçə dəfə demək, istifadə edirik. Bəzən görürsünüz ki, min axtaran itlərdən sonra bəzi yerləri, məsələn, random əsasında biz əllə də yoxluyuruq ki, bu əminlik yaransın bu, bizdə ki, artıq ərazini biz tam təhlükəsiz demək, təhvil verə bilərik. Və bir kısa suala kısa bir cevap istiyordum. Hansı formada ve önceli prioritet esas hansı arazilere verilir? Minalar temizlenende. Bilirsiniz, yani bu devletimizin tapşırığına uygun olarak yani müəyyən grafik esasında bölünmüş araziler var ki, yani hemen arazilerde sosyal infrastruktur layihələrinin aparılması planlaştırılmıştır. Sözsüz ki, yani biz işğaldan azad olunmuş arazilere çıxışı təmin etmək üçün yollar təmizlənməlidir. Su xətlərinin kənarları təmizlənməlidir. Yaşayış massivləri üçün nəzərdə tutulan yerlər təmizlənməlidir. Kənd təsərrüfatı nəzərdə tutulan ərazilərimiz təmizlənməlidir. Yəni xüsusən əsasən yəni bu ilkin mərhələdə belə deyək həmin o sosial infrastruktur komponentlərinə çıxışı əldə olunması üçün əməliyyatları həyata keçirir. Bu da asan deyildir. Mən məsələn bir dənə faktı deyim ki, yaşayış məskənlərimizin birinə bizim deyək ki, işğaldan azad olunmuş həmin yaşayış məskəni bizim təmizləyərək həmin yerə çatmağımız üçün biz 18 mina xətti keçmişik. 18 mina xəttinin də hər birisinin arasında deyək ki, müxtəlif tələlər, müxtəlif deyək ki, OZM tipli minaların quraşdırılması formatındakı bu maneə olsun təmizləmə əməliyyatları. Yəni bu təxminən bir 4 kilometr məsafə uzunluğundakı məsafədə biz 18 mina xəttini yarıb, hələ mən şərti olaraq Ohanyan xətti deyilən o sədləri, valları və digər maneələri demirəm. Yəni bu səviyyədə məsələn əməliyyatlarımız həyata keçirir. Bəzən bayaqların vurğuladınız demək o maniyə ilə bağlı təcrübəmizdə onu biz görmüşük ki, məsələn piyada lehinə minalar bastırılıbdır və ətrafına çoxlu sayda metal qırıntıları səpələnibdir. Yəni bu mina axtaranın bir minanı tapması üçün nə qədər bir deyək ki, zəhmət tələb olunur, vaxt tələb olunur. O baxımdan da yəni düşmən tərəfi bu üsullardan xeyli sayda yəni istifadə eləyibdir. Amma bütün bunlara baxmayaraq biz yəni bizim o hazırlanmış peşəkar mina axtaranlarımız bütün sədləri aşmağa qüdrətlidirlər. İnşallah. Mən minnətdaram sizə. Allah köməyiniz olsun. İş həddən artıq çətindir amma çox sağ olun. Anama, maarifləndirmə işləri isə şöbə müdiri Ramil Əzizov Real İntervyuda qonaq idi və bir məqamı nəzərə alaq. Düşmənə sevinməyə imkan verməmək üçün ehtiyat və təhlükəsizliyi əldən vermək olmaz. Çalışaq ki, həqiqətən də əgər bizə harasa getməyə icazə vermirlərsə, ora getməyə. Bununla da biz həm minaların təmizlənmə işini sürətləndirə bilərik, həm də ki, düşmənə sevinməyə şərait yaratmırıq. Salamat qalın, əsas odur.